Prezident İlham Əliyev Dövlət Ümumi Təhsil Müəssisələrinin rəhbərlik işçilərinin və həmin təhsil müəssisəsinin təhsilvədənlərinin vəzifə maaşlarına aylıq əlavələr müəyyən edilməsi haqqında fərman imzalayıb. APA TV-nin məlumatına görə fərmana əsasən 2022-ci il sentyabrın 1-dən Dövlət Ümumi Təhsil Müəssisələrinin aşağıdakı rəhbərlik işçilərinin və həmin təhsil müəssisələrinin sertifikatlaşdırılmadan keçən təhsilvədənlərinin vəzifə maaşlarına aylıq əlavə müəyyən edilib. Direktor və direktor əvlinlərinin təhsil verənlərin nazirlər kabinetinin azadə tutulan əlavələrin məbləğlərini 2022-ci il sentyabrın 1-inədək təsdiq edərək bu barədə Azərbaycan Respublikasının prezidentinə məlumat verməlidir.